Bizim birçok tamaşaçılarımız David Bey'e sualları var ve çoxları soruşur ki, David Bey ümumiyyətlə hər birimiz bilirik ki, xalq təbabəti ilə, müalicə ilə daha çox məşğuldular və xalq təbabətinin müalicəsini hardan öyrəniblər, necə öyrəniblər və bu işə necə başlayıblar? David Bey, какие знания вы знаете о народной медицине и где вы научились? Ну, во-первых, у меня есть знания в разных областях деятельности, и технических, и педагогических, и управленческих. В народной медицине у меня знания, которые получены и от разных учителей из разных стран, и то, чему я сам обучался вместе с Юсефой. Начальные знания были получены, основа была получена в Узбекистане. В результате вот общения с интересными и очень знающими людьми, я назову несколько имен, в Узбекистане они хорошо, и не только в Узбекистане, хорошо известны. Это, прежде всего, Айбек Наджимов, у которого я учился на протяжении нескольких лет, и с которым потом сотрудничал. Это Сафаргалин Сибулин. Кроме всего прочего, он еще и мастер боевых искусств, ушу. Это в том числе, но это уже я познакомился, как это ни странно, с этим учением, с этой школы уже в Израиле. Это школа как бы саморазвития, самовосстановления Мирза Карима Сунанкуловича Нарбекова. Минусочку можно? Тамашачыларымыз, демек, David Bey, bildiğiniz kimi, Orta Asya'da doğulub, Özbekistan'da doğulub ve söylüyor ki, ben Orta Asya'da doğulduğuma göre orada yaşamışam ve ilkim benim müellimlerim ile Özbekler idi, Müslümanlar idi ve ilk olarak ben halk tebabeti ile muhalice yollarını da mesele Özbekistan'da öğrenmişim. Daha sonra ben birçok ülkelerde oldum ve öz tecrübemi hem ben hem de Yusufa Hanım öz tecrübemizi daha da tekmilleştirdik. Xüsusilə bu tip uşaqların terapiyasıyla məşğul olduqdan sonra biz başladık öz tecrübemizi daha da tekmilleştirmeye. Sonra ise onlar İsrail'e köçüblər, İsrail'de yaşayıblar ve İsrail'de bildiğimiz kimi onların iki merkezi var. У вас в Израиле два центра, правда? Бердавид центр и Рамон центр. Да, это международный методический центр по созданию методик для оздоровления и развития особых детей и подростков. Demeli, İsrail'de iki merkez açıplar David Bey bu 15 yıl ərzində. Merkezlerden biri Bir David Merkezi adlanır. İkincisi isə Beynəlxalq Təcrübə Merkezi adlanır, Ramont adlanır. Ve bu Beynəlxalq Təcrübə Merkezində məhz bu tip uşaqların sağlamlığı üçün, onların fizioterapiyası üçün bir çox əməkdaşlar fəaliyyət göstərilir. Ve bunlar çalışırlar ki, söylüyor ki, biz çalışırıq ki, burada bu tip uşaqlara məhz bizim mərkəzlərimizdə daha çox xeyir verək. Хотите продолжать? Да. Нас часто спрашивают о том, насколько глубоко мы знаем то, чем мы занимаемся, насколько большой ли у нас опыт. Я могу сказать о том, что я лично начал заниматься народной медициной и целительством более 35 лет назад. Причем все это было на весьма высоком уровне. И также я проходил обучение в рамках еврейской традиции. Центр Бер Давид не случайно называется Центр еврейской медицины. Я учился у многих известных раввинов, со многими потом сотрудничал в самых разных направлениях еврейской традиции.
bircə dəqiqə. Deməli, David bəy söylüyür ki, mən özüm xalq təbabəti ilə 35 il əvvəldən məşğul olmağa başlamışam. Daha sonra o həyat yoldaşı ilə Yusifa xanımla bu işlə məşğul olublar və əsasən bizim məşğul olduğumuz xalq təbabəti qədim yəhudi xalq təbabətinə söykənir. Yəni, yəhudi xalq təbabəti ənənələrinə söykənir və daha sonra o bir çox ölkələrin bu sahədə mütəxəssisləri ilə əməkdaşlıq ediblər. Yəni, əməkdaşlıqları sayəsində artıq onlar bütün dünyada bilirik ki, çox məşhur bu sahənin mütəxəssisləri olaraq çox məşhur insanlardılar.